Nəhayət o gün gəldi, çıxdı. O gün bu gün idi ki, mən bu gün 5 oktyabrda 40 yaşımı tamamladım. Allah hər birimizə ömür versin. Gedən ömürdən gedir. Çalışaq yaxşı insan olaq. Pislərdən uzaq olaq. Pisliyə əl uzatmayaq. Sevək və sevilək. Özümü təbrik edirəm. Siz də çox sağ olun təbriklərə görə. Özünüzə yaxşı baxın. Bu arada bu gün müəllimlər günüdür. Eyni zamanda özüm əziz müəllimlərimizi, qəhrəman müəllimlərimizi təbrik edirəm. O qədər qəhrəmandılar ki, nə yuxarıda yerləri var, nə aşağıda. Yəni belə dəyər verirlər onlara, amma onlar bizim başımızın tacıdır. Müəllimlərimizin dəyərini bilək. Təbrik edirəm sizi.